Salam, hər vaxtınız xeyir olsun. Yenidən qarşınızdayıq. Bugünkü video dərsi modul bərabərsliklər haqqında olacaq. Modul bərabərsliklə qarşına çıxa bilən hər bir bərabərsik növünə aid bolca misallar həll edəcəyik ki, qarşına çıxanda rahatlıqla öhdəsindən gələ biləsən. Vaxt itirmədən başlayaq. İlkin olaraq, burada qeyd kimi yazmışam, ilkin olaraq modul nə deməkdir? Mütləq qiymət nə deməkdir? Demək bilirik ki, modul bir ədədin başlanğıc nöqtəsinə olan uzaqlığıdır. Demək, nə oldu modul? Bir ədədin başlanğıc nöqtəsinə olan uzaqlığıdır. Məsələn, burada görürsən. Modul x bərabərdir 5. Hə, nə gözəl. Bunun mənası nə deməkdir? Azərbaycan dilində mənası nə deməkdir? Yəni, hansı ədədin başlanğıc nöqtəsinə olan uzaqlığı 5-ə bərabərdir? Təkrar edirəm, hansı ədədin, x-in yəni, başlanğıc nöqtəsinə, yəni sıfıra olan uzaqlığı 5-ə bərabərdir. Sən də yazırsan, hani bilmədən yazırdın tənlik kimi. Bu ya 5-dir, ya da mənfi 5. Doğrudur mu? Doğru olsun. Sonra gəlirdik burada, məsələn, modul x kiçikdir 5. Bunun anlamı o deməkdir ki, hansı ədədin başlanğıc nöqtəsinə olan uzaqlığı 5-dən kiçikdir. Hansı ədədin başlanğıc nöqtəsinə olan uzaqlığı 5-dən kiçikdir. Bax, 5-dən kiçik olmaq, bax, bu aralığı deməkdir. Bunu mən bərabərsiz şəklində yaz desəm sənə, sən də yazarsan normal olaraq. X ya 5-dən kiçik olmalıdır, ya da mənfi 5-dən böyük olmalıdır. Həqiqətən 5-dən kiçik olmalıdır ki, və mənfi 5-dən də böyük olmalıdır. Mənfi 5-dən böyük olmalıdır, yəni mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1 və s. 0 və s. və ilaxır. Və modul X böyükdür 5 deyəndə nə düşünürsən yenə də? Hansı ədədin mütləq qiyməti 5-dən daha böyükdür? 5-dən daha böyükdür. Bu aralığı soruşur. Modulda deyənə mənfi 5-də nəzər tutacaq. Yəni, x ya 5-dən böyükdür, ya da x mənfi 5-dən kiçikdir. Kiçikdir mənfi 5-dən. Aydın oldu. Bax, bunu ilkin etap olaraq modul mütləq qiymətə giriş kimi beyninizdə saxlayın, keçək mövzunun özünə. Modul bərabərsin 3 ana forması var. 3 formada sənə qarşına çıxa bilər. Digərləri bunun üzərindən qurulmuş, inşa olunmuş bir, belə deyək də, bina ola bilər. Yəni, əsas bu 3 qəlbi yaxşı bilsən, digərlərinin öhdəsindən rahatlıqla gələ bilərsən. Söhbət modul bərabərsizlikdən gedir. Və burada A, B-nin yazdığım ədədlər müsbət ədədlərdir. Hər biri müsbət ədədlərdir ki, qeyd eləməmişəm. Deyək ki, ilk halda sənin qarşına çıxdı ki, modul X A-dan kiçikdir. Sən neyəcəksən? Yazacaqsan X ya A-dan kiçikdir ya da mənfi A-dan böyükdür. Bax, bu formada. Yəni, necə deyirsən, təkrar edirəm. Məsələn, adam mənə yazır, modul X kiçikdir 2-dən. Sən də yazacaqsan, X 1, 2-dən kiçikdir, bir də mənfi 2-dən böyükdür. Aydın oldu. Hə, bəzi riyazi vəsaitlərdə sənin qarşına çıxa bilər, ayrı-ayrı yazsın. X ya 2-dən kiçikdir, ya da X böyükdür, mənfi 2-dən. Mən xüsusən bu formada sənə izahını verəcəm. Bu forma daha rahat, daha operativ insanı məqsədinə çatdırır. Hə, bunu interval üsulunda, bərabərsik formasında necə göstərim deyəsənsə, bax, yazacaqsan mənfi 2, 2. Lap intervalla sənə bunu göstərsəm, bax, biri 2, mənfi 2 yazıram, digərinə 2 yazıram. Düzdür mü? Adam mənə deyir, biri x-in 2-dən kiçik olduğu aralıq. X 2-dən kiçikdir. Digərsə mənfi 2-dən böyük olduğu aralıq. Gördüyün kimi bunların kəsişdiyi nöqtələr oldu, mənfi 2 və 2 arası. Bunlara aid, belə deyək də, başlanğıc olaraq nümunə misalda sənə tam izah edeyim. Məsələn, bunu geri qaytaracağım. 2x çıxılsın, 4 kiçikdir, 6 bərabərsini həlli səndən tələb olunur. Sən də rahat, öyrətdiyimiz qayda kimi bir dəfə yazacaqsan, 2x çıx, 4 kiçikdir mi 6-dan? Kiçikdir. Bir də böyükdür mü mənfi 6-dan? Böyükdür. Sonra bu mənfi 4-ü ədədi bir sağa atacağım, bir sola atacağım. Şübhəsiz gedirsə, bədəli ödəmək lazımdır. Mənfi isə müsbət olacaq. Yəni, 2x qalacaq yerində. Mənfi 4 əks tərəfə gedirəm, müsbət olacaq. Olacaq 6 üstə gəl, 4. Bu uzun yazım, ev yoxdur. Mənfi 4 əks tərəfə gedəndə eviyyəsi olaraq mənfi 6 qalır orada. Mənfi 4 bura gəlində üstə gəl, 4 oldu. Buradan oldu nə? Mənfi 2, kiçikdir 2x. 10. Doğrudur mu? Məndən x-in aralığını soruşur ki, burada qeyd eləməmişəm, şübhəsi x-in soruşur. Amma burada 2x, deməli, mən hər tərəfi 2-yə bölməliyəm. 2-yə bölməliyəm. X-in qat sayına bölməliyəm. Böldüm, elədim mi mənfi 1?
Elədi mi x? Elədi mi 5? Aha, aldığım cavab oldu demək. Mənfi 1 və 5. İntervalda da lap sənə göstərim, tam anlaşılan olsun. Bu 1 oldu, bu 5. Adam biridir mənfi 1-dən böyük. Bax, mənfi 1-dən böyük. Bir də 5-dən kiçik. Gördüyünüz kimi bunun kəsikdarı oldu mənfi 1 və 5. Gəlirik. Bunlara çoxluca misallar eləyəcəm. Sadəcə ilkin olaraq hər birinə aid yerində nümunə göstərim, rahat olsun. X-in A-dan böyük olduğu, modul X-in A-dan böyük olduğu hal, bunu yenə yazarsan, X bir A-dan böyükdür, bir də kiçikdir, mənfi A-dan. Və yaxud da dediyim kimi, X böyük A və yaxud da X kiçikdir, mənfi A formasında göstərilir. Məsələn, sənə desə ki, modul X böyükdür 5, bunu həll elə, yazacaqsan, X 1 5-dən böyükdür, bir də kiçikdir, mənfi 5-dən. Daha doğrusu, x böyükdür 5-dən, kiçikdir, mənfi 5-dən. Bunu intervalla, bunu mən sənə göstərsəm, bax, bura mənfi 5 yazıram, bura 5 yazıram. Doğrudur mu? Adam deyir ki, x-in mənfi 5-dən kiçik olduğu aralıq. Mənfi 5-dən kiçik, burada da mənfi 6, mənfi 7, mənfi sonsuzdur. Digər də 5-dən böyük olduğu aralıq, bax, burada. Bəs bunu intervalla necə göstərim deyirsənsə, bax, deyirəm sənə. Olacaq bunun intervalı mənfi sonsuzluqdan ta ki mənfi 5-ə qədər birləşdirəcəm. 5-dən ömür bitər, yol bitməz deyilən yerə müsbət sonsuzluğa qədər. Bax, bu da belə. Buna aid, bunu qoyaq qırağa. X-in, modul X-in A-dan böyük və yaxud da böyük bərabər olduğunu aid bir nümunə göstərək. Məsələn, bunu həll eləmək lazımdır səndən istənilirsə. Yazacaqsan, 3x çıxılsın 12, bir böyükdür, bərabərdir 3, digər də kiçikdir, bərabərdir, mənfi 3. Sonra bu 12-ni əks tərəfə atacam, artıq yəqin ki, mənfi 12 üzərinə 3 gələcəm, olacaq 15. Böyük, kiçik, bərabər, mənfi 12 əks tərəfə gələndə müsbət 12 eləyir, üstünə də mənfi 3 gələndə eləyəcək 9. Məndən x-i soruşur, hər tərəfi x-i 3-ə böləcəm daha doğrusu, buradan nə alınacaq? 3. 3x-i 3-ə böləcəm, x və 5. Yəni, aldığım aralıq, direkt cavabı yazsam, yazacam, mənfi sonsuzluqdan 3-ə qədər birləşmə, 5-dən müsbət sonsuzluğa qədər. Yox, mən bunu görmək istəyirəm, deyirsənsə, bu da sənin 3, 5. Adamın biri deyir, 3-dən, x-in 3-dən kiçik və bağışlayım burada, qapalı yazmalıyam. Bax, görürsən, diqqətsiz eləmişəm, amandı mən etdim, siz etməyin. X-in 3-dən və qapalı yazıq bunları. 3-dən kiçik olduğu aralıq və digərində 5-dən böyük olduğu aralıq. X-in 5-dən və 5-də daxil olmaqla deyirsə. Həqiqətən də lap aparıb yerinə ədəd də qoyub bunu yoxlayıb baxa bilərsiniz. Qayıdırıq bunu, bunda da artıq götürək də məncə bu halına, yəni göstərdiyim kimi. Burada nəyiniyəcəyik? Burada nəyiniyəcəyik? Mən... Burada yer az qaldı deyənəm, amma bu formanı mən burada sənə göstərim. Əgərləri sənə modul x-də, bax, diqqətin burada olsun, deyib ki, modul x kiçikdir a, böyükdür 5, şübhəsiz bunlar müsbət ədədlərdir. Sən nəyiniyəcəksən? Diqqətlə bax, bir dəfə götürəcəksən, x-i olduğu kimi modulsuz yazacaqsan, olduğu formasını yazacaqsan, digərində də bunların işarə qarşıq yerini dəyişəcəksən. Bax, x-i yazdım, bu b gələcək bura mənfisi ilə, işarə qarşıq mənfisi ilə yerini dəyişəcəksən, mənfi a. Necə mən anlamadım deyirsənsə, bax, onu da sənə göstərim. Bax, tutaq, modul x böyükdür 2-dən, kiçikdir, bərabərdir 7-dən, daha doğrusu, aha, bu bərabərsi həll elə, mən sənə deyirəmsə, sən demək, 1 olduğu kimi yazacaqsan, 2, kiçik bərabər 7. Bunu dedim, bildim. Obisini müəllim, anlamadım deyirsənsə, bax, x-i yazacaqsan. Bax, bunu gətirəcəksən bu yana. X işarə ilə, mənfi 7. Digər də, müsbət 2-ni işarə qarşıq gətirəcəksən, mənfi 2 olacaq. Aydın oldu, x böyük bərabər mənfi 7. Hə, bunun intervalını necə yazım deyirsənsə, bunu... Yazacaqsan 2, 7, məsələn, bundan söhbət gedirsə, qapalı, birləşəcək, mənfi 7, 2 aralı. Mənfi 7, mənfi 2 arasında. Və intervallarla da sənə göstərim, ürəyin əgər
rahat olmadısa. Mənfi 2, daha doğrusu mənfi 7, mənfi 2, 2, 7. Doğrudur mu? Dostlar, bax adam deyir 2-dən böyük, daha doğrusu buna baxıram, 2-dən böyük, 7-dən kiçik. Bax, bunların kəsişməsi buradır, 2, 7. Digərində də mənfi 7-dən böyük, mənfi 2-dən kiçik. Bunların da aralığı buradır və bunların birləşməsi. İndi buna aid mən sənə misal yazmışdım, onlara baxaq. Aha, baxaq nə edirik? Dediyim kimi yazacaqsan, 2x üstə gəl 6, diqqətli olmaq lazımdır, 8, böyükdür 4. Bir bu halı, digər halı isə 2x üstə gəl 6-nı yazırdım, doğrudur mu? Bax, bu işarə qarşıq bunu gətirirəm bura, amma mənfi 8 yazmağı unutmuram. Və bunu da işarə qarşıq gətirirəm əks tərəfə, amma mənfini unutmuram. Oldu, bitdi, adi, az öncə izah etdiyim qaydada eləyəcək. 8-dən 6 çıxacam, 2. 6 əks tərəfə 4-dən 6 çıxılır. Eviyyəsi 4-dür deyənə 4-dən 6-nı çıxacam. Yəni, bu 6 əks bu yana gedəndə olacaq mənfi 2. Bunu həll eləsəm, hər tərəfi 2-yə bölsəm, mənfi 1, 2-yə böldüm x, 2-yə böldüm 1. Bu 1 həlli. Digərinə baxırıq. 2x qaldı mı burada? 6 o yana getdi, qaldı mənfi 10, mənfi 6 oldu. Və mənfi 6 bu yana gedəndə də mənfi 14. Hər tərəfi x-in qatına, qat sayına bölürəm, yəni 2-yə bölürəm. Qaldı mənfi 7, x və mənfi 5. Bunun aralığına göstərsək, mənfi 1, 1 qapalı. Birləşmə, mənfi 7, mənfi 5. Bu formada. Aydın oldu mu? Bax, bu 3 qəlibə aid misal izahını elədim. İndi bunlara aid və bundan fərqli qarşına çıxa biləcək kəsirli, kəsirsiz hər formada bərabərsi nümunələrinə baxaq. Demək, burada az öncə izah elədim. Model X-in kiçik olduğu aralıq bir özünü 5, bir də mənfi 5 yazırdım. Doğrudur mu, dostum? Oldu mu bu x 3 böyük bərabər mənfi 7? Bunu tapdım. Doğru cavabım oldu. Qapalı formada mənfi 7 və 3. Artıq bunu özün evdə həll edib cavabını tapmağa çalışırsan ki, vaxt itirməyək. Mən digər formasını izah edeyim. Məsələn, burada. Bu çox önəmlidir. Baba, ulduz qoyuram. Adam mənə yazıb ki, modul daxilində bir ifadə və yaxud da tənliyi sıfırdan kiçikdir. Mən modul tənlikləri mövzusunda demişdim ki, bu modulun ala biləcəyi ən kiçik qiymət neçə ola bilər? Modulun ala biləcəyi ən kiçik qiymət sıfır ola bilər. Sıfırdan oyanısı yoxdur. Yəni, ya müsbət ala bilər, ya sıfır ala bilər. Adam utanmaz halı ilə yazıb ki, bu ədəd sıfırdan kiçikdir. Ona görə də bu tənliyin cavabı boş çoxluqdur. Belə bir şey mümkün ola bilməz. Aydın oldu, belə bir şey mümkün ola bilməz. Modullu bir tənlik sıfırdan kiçik ola bilməz. Ən pis halda sıfıra bərabər olur. Bunu bildim. Gəldik bu formasına. Biz bilirdik ki, mən izah eləmişdim. Modul A, B işimə yarayırsa ayrı-ayrı formada modul A böl modul B formasında yaza bilirdim. Düzdür mü? Bunu da o formada yazanda modul 2x çıxılsın 1, bölünsün modul 3. Modul 3 də müsbət bildiyim ədəddir, bölünsün 5. Bu formada yazdım. Burası aydındır mı? Nə gözəl. Normalda modul deyilsə, bərabərsiz çarpaz vuranda köklərdən birini itirəcəksiniz. Ona görə heç zaman çarpaz vurmayın, modul xaric. Modulda rahatlıqla çarpaz vura bilərsən. Biri bunun özünə vuracam, oldu. Modul 2x çıxılsın 1, 3-ü də 5-ə vurdum, oldu 15. Gerisi də bildiyimiz, yazacağım bir dəfə 2x çıx 1 kiçikdir 15, bir dəfə də böyükdür, mənfi 15. 2x kiçik oldu mu buradan 16-dan, digərdə də böyük oldu mu mənfi 14-dən və hər tərəfi 2-yə böləcəm, nədirsə hər tərəfi 2-yə bölürük. 7x 8, doğru cavabım oldu, mənfi 7, 8 açıq formada. İntervalla da, əgər tam dəqiq bilməsən, intervalla da göstərib özün-özünə izah etmiş olarsan. Baxın, kiçikdirin
fərqli forması. Bax, əslində modul təhniklər mövzusunda izah eləmişdim. Dəyişən bir şey yoxdur. O, böyük modul qalsın. Bu 7-dən kiçiksə, bu dairəyə aldığım bu nədirsə, bir dəfə 7-dən kiçik eləyəcəm, bir dəfə mənfi 7-dən böyük. Eyni bu formada. Yəni, modul x üstəgəl 4 üstəgəl 3 kiçikdir 7, bir də böyükdür mənfi 7. Doğrudur mu? Əminəm ki, aydın olur. Və burdan modul x üstəgəl 4-ü 3-ü əks tərəfə atacam. 7-dən 3 çıxacam, olacaq 4. Bu da eləyəcək mənfi 10. Aha, bax, işin önəmli hissəsinə gəldik. Adam mənə yazır ki, modul daxilində bir ədəd mənfi 10-dan böyükdür. Burada yəni qeyri-adi sizə nəsə var? Xeyr. Dostlar, jurnalistikada belə bir əlavə bir işdən, dərsdən kənara çıxın, belə bir məlumat var idi ki, mən əvvəl işlədiyim yerdə. Deyir, bir var xəbərdə diqqət çəkmək istəyirsənsə, bir var xəbərlərdə deyilsin ki, filan yerdə bir it insanı dişlədi. Burada qeyri-adi bir şey yoxdur. Normalda it insanı dişlədi. Amma xəbərin daha maraqlı olması üçün deyirlər ki, insan iti dişlədi. O zaman hamı diqqətlə izləyir, marağına səbəb olur. İndi burada da it insanı dişlədi. Yəni, burada qeyri-adi bir şey yoxdur. Normalda biz az öncə dediyimiz ki, modullu bir ifadə. Modul hər zaman mənfidən nə olmalıdır? Böyük. Yəni, buna heç biz baxmırıq. Yəni, burada qeyri-adi bir şey yoxdur. Mən əsas baba bu hissəyə baxacam artıq. Yəni, bunu götürəcəm burada. Modul x üstəgəl 4, kiçik 4. Bax, bu bərabərsi həll eləyəcəm. Buradan x üstəgəl 4 artıq modula ehtiyac yoxdur. Kiçikdir 4, böyükdür, mənfi 4. 4-ə əks tərəfə atacam, eləyəcəkmi 0, eləyəcək. Böyükdür, 4-ə əks tərəfə atacam, eləyəcəkmi mənfi 8. Doğru cavabım, mənfi 8 və 0. Hani, inanmasanız, bu aralıqda bir ədəd götürüb yerinə qoya bilərsiniz. Məsələn, mənfi 7 qoyacaqsan, eləyəcək mənfi 7 məsələn bu aralıqda. Mənfi 7 qoysam, eləyəcək mənfi 3. Mənfi 3 də moduldan 3 çıxır ki, o da 4-dən kiçikdir. Dolayısıyla başqa cürdə izah etmiş olduq. Bax, modul təhniklərdə bunlar haqqında bolca misal eləmişəm, təhnikləri izah eləmişəm. Əgər belə deyək də, tam aydın deysəm, mütləq o videoma bax. Məsələn, bunu həll edək. Mən daha çox geniş izahat verməyəcəm. Sadəcə, ikini modul xaricində çıxaranda x çıx 2 olduğunu artıq əminəm ki, bilirsən o videoma baxıbsansa. Baxmayıbsansa, bax. Kiçik bərabər 25. Neçədən modul daxilində x 2 var burada? 2 dənə, üstəgəl 3 dənə, 5 dənə. Aha, 5 modul x 2 kiçikdir, bərabərdir 25. Sonra hər tərəfi deyirəm, gəl 5-ə böl. Bölürsən, alınır kiçik bərabərdir 5. Var mı problem? Yoxdur. Gerisini də bayaqdan dediyimiz kimi. Bir dəfə kiçik bərabər 5, bir dəfə böyük bərabər mənfi 5. Məncə, dostlar, elə mürəkkəb bir mövzu deyil. 7 böyük bərabərdir mənfi 3. Cavabı oldu. Mənfi 3, qapalı şübhəsiz. 7 də qapalı. Baxaq, sonra nə çıxır? Aha, kəsr formasında hələ ki, kiçikdir, sıfırlardan çıxır. Bundan sonra yəqin ki, böyüklər gələcək. Bax, dostum, rasional bərabərsiyin mövzusunu mən hələ bərabərsiyin əvvəlki video dərslərində izah etmişdim ki, rasional bərabərsiyin ayrı-ayrı sıfırlarının köklərini tapıraq. Hani sən düşündün ki, dedin, x kvadrat üstəgəl 1-i sıfırını tapıram və x kvadrat bərabər oldu mənfi 1. Həqiqi ədədlər çoxluğunda heç bir ədədin kvadratı mənfi ola bilməz. Yaxşı, deyə bilərsən, bəs bunun burada nə işi var? Mən sənə deyim, bu sənə burada işarəni təyin etmək üçündür. Bu adam dolayısıyla demək istəyir ki, mən hər zaman nəyəm? Müsbətəm. Mənim işarəm müsbətdir. Nə istəyirsən elə, mən müsbətim. Müsbət bir ədədi, müsbət bir ədədi. Səncə işarəsi hansı olan bir ədədə bölsək, sıfırdan kiçik olacaq. Əgər bu da müsbət olsa, müsbəti müsbətə böləndə sıfırdan mənfi eləyə bilər, sıfırdan kiçik eləyə bilər. Xeyr, o zaman buradakı mənfi olmalıdır. Yəni, dolayısıyla, bu qələmi yazım neyəsə, modul x çıx 4 çıx 6 kiçik olmalıdır sıfırdan. Aydın oldu, bax, dostlar, belə deyək də, məsələn, kök altında 3 çıxılsın 15, düzdürmü? Kök altı 3 çıxılsın 15,
burada olsun. Mesela x çıxılsın 5. Böyükdür 0. Belə bir bərabərsi həll elə deyirsən. Bu ədəd deyə bilərsən nə mənası? Az öncə dediyim kimi işarəni təyin edir. 3 kök altı 3-dən 15 çıxanda bilirik ki, mənfi bir ədəd alınır. Düzdürmü? Yaxşı, bu mənfini mən işarəsi hansı olan bir ədədə bölməliyəm ki, sıfırdan böyük, yəni dolayısıyla müsbət bir şey alınsın. Mənfiyə, yəni dolayısıyla x çıx 5 mənfiyə, yəni sıfırdan kiçiyə bərabər eləyib, daha doğrusu sıfırdan kiçiyə eləyib, bərabərsin həllini tapırsan. Bu da eyni üsulla olur. Bu həm də xatırlatma kimi olur. Buradan modul x çıx 4 kiçikdir 6, düzdür mü? Buradan x çıx 4 bir dəfə 6, bir dəfə mənfi 6 olur. Buradan x'in kiçikdir 10, böyükdür mənfi 2. Oldu, bitti. Cavabı mənfi 2 və 10 aralığı. Həqiqətən, bax, yenə də göstərim. Mənfi 2, 10. X-i mənfi 2-dən böyük, onu x-ə 10-dan kiçikdir. Bu aralıq mənfi 2 və 10. Bax, bu misalın, belə deyək də, sinonimi. Necə sinonimi? Bax, adam burada mənə verib. Ya, qardaşım, modul daxilində çıxan bilən bir ədəd ən pis halda nə ola bilər? Sıfır ola bilər. Hə, burada bir şey unutdum, amandır, amandır. Mən unutdum, siz unutmayın. Məxrəcdə sıfırdan hər zaman fərqli olmalıdır. O, görsən, məxrəc hər zaman sıfırdan fərqli olmalıdır. Yəni, modulun içi 2 olsa, mənfi 2. Bax, görsən, mənfi 2 özdə burada qapalı olsaydı, birdən işdir, şayətdir. Mənfi 2 kökünü götürməzdik. Mənfi 2, biraz da münadim misallar olar. Mənfi 2 və 10 aralığında düşür ki, buradakı aralıqda da heç bir ədəd aşağını sıfır eləmir. Mənfi 2 olsaydı burada nə edəcəkdi? Mənfi 6, mənfi 6-dan moduldan 6 çıxır, 6-dan 6 sıfır və təyinin kökü olmaz. Baxmayaraq ki, burada məsələn deyək də, belə bir şey olsaydı, baxmayaraq ki, əmr edici bunu qapalı yazın, mən bunu qapalı yazmazdım. Niyə? Çünki məxrəc 0 olur deyənə məcbur mənfi 2, 10 yazmış olardım. Mənim də yadımdan çıxır. Mənə olar, sizə yox. Davam eləyək. Aha. Bax, bu modulda dedim ala biləcək ən kiçik qiymət, yəni 0 ola bilər. 0-ın üstünə də bir ədəd gəlir, yenə də müsbət edilir. Dolayısıyla bu demək istəyir ki, mən həmişə nəyəm? Müsbətəm. Müsbəti də mən müsbətə bölsəm əgər, düşünürsən ki, müsbəti müsbətə bölsəm, cavab nə edəcək? Müsbət edəcək. Amma burada 0-dan kiçik elib. Dolayısıyla mən modul x üstə gəl 2 çıx 3-ü 0-a bölməliyim. Yəni, bu mənfi bir şey olmalıdır ki, müsbəti mənfiyə böləndə 0-dan kiçik olmalıdır. Bu da x üstə gəl 2, kiçikdir 3. Bu dəfə x çıx 2 üstə gəl 2. Bir dəfə kiçik olacaq 3-dən, böyük olacaq mənfi 3-dən. X kiçikdir 1, böyükdür mənfi 5. Cavabım mənfi 5 və 1 aralığı. Və məxrəci də 0 olduğunu unutmursan. Burada 1 olsa, nəsə edəcək? Əgər 1 qapalı olsaydı, deyək. 1-in üstünə 2, 3 modul, 3-dən də 3 çıxır, 3-dən 3-də 0 çıxacaqdır. Yenə deyirəm, burada 1 daxildə olsaydı, mən bunu məcburdan açıq qoymalıdır ki, məxrəc 0 ola bilməz. Niyə? Çünki 0-a bölmə yoxdur. Böyük halına aid 1-2 dənə də misal eləyək, sonra qarışacaq. Dəyişən əslində bir şey yoxdur. X üstə gəl 3 böyük bərabərdir 5, kiçik bərabərdir mənfi 5. Doğru mu? Doğru. X böyük bərabərdir 2. X kiçik bərabərdir mənfi 8. Cavab, mənfi sonsuzluqdan mənfi 8-ə birləşmə. 2 müsbət sonsuzluq. Ya bir baxaq mı, elədir mi? Mənfi 8 və 2. Deyəsən, tələsirəm. Mənfi 8-dən kiçik buradır, 2-dən də böyük buradır. Bunların kəsişməsi yoxdur. Ona görə intervalla mənfi sonsuzluqdan mənfi 8-ə 2-dən müsbət sonsuzluğa götürəcəyik. Hə, buna baxaq. Bəzən bu formada verirsən, gözünü qorxudur. Çaşırsansa, 3x çıx 2, böyük 4. Bu formada götürürsən, bunu da yazırsan, böyükdür 4, kiçikdir mənfi 4. 3x böyükdür, mənfi 2 əks tərəfə gedəcək, 6 olacaq. Böyükdür, mənfi 2 bura gedəcək, yenə də mənfi 2-liyini qalacaq. Və hər tərəfi x-in 3-ünə böləcəm ki, x-i tapın. Oldu, mənfi 2 böl 3,
böyüktür x. 6'ını 3'e böləcəm 2. Cavabım olacaq. Mənfi sonsuzluqdan ta mənfi 3 bölü 2'ye qədər birləşmə 2'dən dünya sonuna qədər. Yəni müsbət sonsuzluğa qədər. Ama bu bunun sinonimi az öncə lap burada da yazdım. Dedim sənə. Məsələn versəydi kiçikdir. Mənfi 2. Bunun cavabı nə olacaqdır? Boş çoxluq. Belə bir şey mümkün ola bilməz. Bunun bir də sinonimi və yaxud antonimi əksi deyək də. Adam mənə yazıb ki, 3x çıxdı, böyükdür, mənfi 2. Az öncə dediyim ki, bu jurnalistikdə, bu mənə deyir ki, ay cəmaat, təzə xəbər var və bir yerdə it insanı dişdib. Yəni, burada qeyri-adi bir şey yoxdur. Həqiqətən də bunun belə bir şey olmalıdır. Yəni, bunun cavabı mənfi sonsuzluqdan müsbət sonsuzluğa qədər bütün həqiqə ədədlər çoxluğunda bu doğru cavabdır. Hər bir halda modul mənfi 2-dən yox, istənilən mənfi ədəddən böyükdür. Ən azı 0 ola bilər. Aydın oldu. Məsələn, bunu aid az öncə dedik. Bir dəfə bunu böyük götürəcəm 4-dən, bir dəfə kiçik götürəcəm mənfi 4-dən. Bunu həll eləyəcəyik. Eləyək. 2 üstə gəlsin, modul 3x çıx 1, böyükdür, bərabərdir 4. Doğrudur mu? Əminəm ki, deyirsən, doğrudur, müəllimim. Sonra bir 2-ni də atıram, böyükdür 4, bir də unutmuşdum, fikrim yoruluram, yəni diqqətim yayınır. Böyükdür 4, kiçikdir, mənfi 4. 2-ni atacam o yana, həm bu yana. Qaldı 3x çıx 1, 4-dən 2 çıxacam, hoppa, qaldı mı 2? Və bu yana gedəndə kiçikdir, bərabər olacaq, mənfi 6. Belə bir şey mümkün deyil. Yəni, boş çoxluq. Buna heç baxmağa dəyməz. Belə bir şey mümkün deyil. Gəlirəm, burayla məşğul oluram. Yəni, 3x çıx 1, böyük, bərabər 2. Buradan 3x çıx 1, böyükdür, bərabərdir 2. Kiçikdir, bərabərdir, mənfi 2. Buradan 3x, mənfi 1, əks tərəfə gedəndə nə olur? 3, əks tərəfə gedəndə qalır, mənfi 1. Hər tərəfi 3-ə böləcəm, mənfi 3. Sonra x... Sonra 1. Cavabım nə oldu deyirsənsə deyirəm. Mənfi sonsuzluqdan ta mənfi 3-də 1-ə qədər birləşmə 1-dən müsbət sonsuzluğa qədər. İstənilən ədəd burada götürüb yerinə qoysan, bərabərsin doğru olduğunu görəcəksən. Məsələn, burada 1 daxil və 1-i qoysam 3-dən 1, 3-ü 1-ə vuracam 3, 3-dən 1 çıxacam 2. 2-nin üstünə 2 gələcəm 4-ə bərabər oldu. Və yaxud 0 qoyanda istənilən halda modul 4-dən böyük və ən pis halda 4-ə bərabər olduğunu da nəyinləyəcəksən, görəcəksən. Gəli kəsirli, biraz. Bax, mən sənə bunu bir kərə az öncə dedim ki, modul x çıx 2 bərabər fərqli olmalı 0-dan. Çünki məxrəc 0 ola bilməz. Olmaz, bilməz. Sən bunu... Mən sənə belə bir, bunu iki cür eləyəcəyik. Dediyim ki, bunu mən çarpaz vura bilərəm. Çarpaz vura bilərəm. Bu ixtiyar sənə verilib, əgər bu modulsa. Əks halda digər rasional tənliklərdə çarpaz vurmayın. Çalışın, 3-də 1-i keçirin, böyükdür, 0 eləyin, həll edin. Əli qədəz, bunu çarpaz vursam, qaldı modul x çıx 2, böyükdür, 6. Doğrudur, deyəsən, doğrudur. Bu dəfə x çıx 2, böyükdür, 6 eləyəcəm, bir dəfə də kiçikdir, 6 eləyəcəm. Buradan x böyükdür 8 eləyəcəm, x kiçikdir, mənfi 4 eləyəcəm. Cavabım oldu, mənfi sonsuzluqdan deyə, mənfi 4-ə qədər birləşmə 8-dən müsbət sonsuzluğa qədər. Diqqət edirəm, bu aralıqda buranın 2 cavabı varmı? 8-dən yuxarı 2 yoxdur, mənfi 4-ə qədər 2 yoxdur. Demək ki, cavabım budur. Yəni, nə deməksəm, diqqətli ol. Hani bu aralıqda 2 olsaydı, onu kənar kök kimi götürərdik. Bunu biz belə də eləyə bilərik. Ha, bax, yerini dəyişə bilərsən. Məsələn, necə deyirsənsə, bax, 2 bura düşür, modul x çıx 2 bura düşür. Böyükdür. Böyükdür, yox, artıq kiçikdir olacaq. 3-də 1 də yerini dəyişib, 3 bu formada yazıb, bərabərsi həll edə bilərsən. Amma sonda məxrəci 2 olmaqdan qorumağı unutmursan. Bax, məsələn, burada. Deyir, bu bərabərsi həll elə. Cavabını da burada yazmışam. Baxaq, alınır mı bu cavab? Bunu
Deyək ki, çarpı artıq mən deyirəm də bu iki formada yazılır. Belə x çıxılsın 3 böyükdür, bərabərdir 4 böl 3. Çarpı az vursam, bu elədim 8. Gəl bunu 3-ü birinci vuraq. 3 vurulsun, modul x çıx 3 böyükdür, bərabərdir 4-ü 2-yə vurdum 8. Belə bir şey alındı. Nə gözəl. Ədədlər çox eyni bəcər ədədlər oldu. Gəl 3-ə bölək. Qaldı modul x çıx 3 böyükdür, bərabərdir 8 böl 3. Sonra nə edəcəkdik? Bildiyimiz kimi böyükdür 8 böl 3-dən, kiçikdir, bərabərdir mənfi 8 böl 3-dən. Sonra 3-ü əks tərəfə atacağım. X böyük, bərabərdir 3-də 8 üstə gəlsin 3. Bir dəfə də mənfi 8-də 3 üstə gəlsin 3. Buradan nə alınır? Görünür də yəqin. X-im böyükdür, bərabərdir 3-də 17, digərdə 3-də 1. 3-də 1. Həqiqətən də doğru cavabım oldu. Ha, burada nəyə diqqətli olaq? Bax, tutaq ki, əgər sən bunu yazsan ki, qapalı. Az qaldı, mən də alınacaqdım. 3-də 17 və biz cavabı yanlış yazacaqdıq. Niyə? Çünki bu 3-də 1-i bildin 3-də 1-dir. 3-də 17-də 5 tam 10-da neçədirsə deyək. Düzdürmü? 5 tam 10-da 2 deyək. Bax, bu aralıqda səncə, bax, biz məxrəci sıfırdan fərqli hər zaman tutmalıyıq. Bu aralıqda məxrəci sıfıra çevirən qiymət var. 3-də 1 ilə 5-də 2 arasında. Ona görə də kənar kök çıxacam, bu kənar 3 kökünü. O zaman təyinin cavabı doğrudur. Əks halda bu cavabı götürsəm, beləliklə mən yanlış etmiş olmuşdum. Yəni, baba, önəmlidir. Doğru cavabım budur. Çünki məxrəci 3-ü qoyanda sıfırdan kiçik edəcək. Bax, qarşına çıxa biləcək. Deyəsən, bitir artıq. Yaxşı, bu nə edək? Qarşına bu formada çıxanda nə edirsən? Bunun ən rahat yolu, bax, mən sənə edirəm. Bunları kvadrata yüksəlirsən. X üstə gəl 5-i, kvadrat, kiçik bərabər, x çıx 3-ün kvadratı. Sonra bunun müxtəsər Roman üsuluna görə x kvadratı üstə gəl 10 dənə x üstə gəl 25, kiçik bərabər, x kvadratı çıx 6x, üstə gəlsin 9. Doğrudur mu? X kvadratlarım getdi. 10x üstə gəl 6x, 16x. Bunu bu əks tərəfə atdım da. Və digərində əks tərəfə atdım. 9 çıx 25. 16x kiçikdir, bərabərdir, mənfi 16. X də kiçik, bərabər, mənfi 1. Oldu, bitdi. Mənfi 1-dən kiçik. Cavab, mənfi sonsuzluqdan ta mənfi 1-ə qədər. Gördün? Bu formada bəzən uşaqların qorxulu röyasını çevirən modul təyinləyin. Rahat yolu kvadrata təyinləyin, kvadrat, daha doğrusu kvadrata yüksəldib, daha rahat üsulundan əl edirik. Və sonuncu misal, əslində az öncə dediyim kimi, hər zaman məxrəci sıfırdan fərqli tutmağı unutmayın, mən unutsam da. 3, bu misal deyəsən elədi yaxı, yoxsa yox. X çıx 2, böyük bərabərdir 2-də 1. 2-yə vuracam, x çıx 2, bunu buna vurdum. Böyükdür, bərabərdir 6. X çıx 2, 1 böyük bərabər 6, bir də kiçik bərabər mənfi 6. X böyük bərabər 8, x kiçik bərabər mənfi 4. Cavab, bunu biz eləmişdik məncə. Mənfi sonsuzluqdan mənfi 4-ə qədər birləşmə, 8-dən müsbət sonsuzluğa qədər. Bunu eləmişdik, bunu təkrar niyə bura saldım, özüm də bilmədim. Nəysə, təkrar etmiş olduq. Belə, əziz dostlar, bərabərsizliklə bağlı ümid varam ki, modul bərabərsizliklə bağlı bir sıxıntınız olmayacaq, əgər video dərsimə diqqətlə baxdınızsa. Özünüzü qoruyun, görüşənə dək.